Əlbəttə can sağlığı. Ən böyük nemət iman nemətidir. Allah-u Teala'ya sonsuz şükürlər olsun ki, bizi mömin olaraq yaradıb, bizə imanı nəsib edib. Ən böyük nemət sağlamlıqdır, bir də can sağlığı. Bir ailə üçün övladın uğurlu olması, bir gənc üçün də ən böyük nemət öz ailəsinə dəyərli, uğurlu bir övlad olmaqdır. Məncə ən böyük nemət budur. Ən böyük nemət mənim üçün birinci can sağlığıdır insan üçün. İkincisi də huzur. Ən böyük nemət iman nemətidir. Ən böyük nemət çox saymaq olar. Təbii ki, birinci olaraq İslam neməti, ikinci can sağlığı, Qurani Kərimlə tanış olmaq, İslam dinində zaten o qapısıyır hamısını. Valideynlərimiz nemətdir, xeyirli övladlarımızın olması nemətdir. Məncə imandır. İman neməti. İkincisi sağlıq. Ən böyük nemət huzurudur. Huzurlu insan hər zaman insanlara faydalı ola bilər. Özü huzurlu oldu mu, necə deyirlər, əlindən gəldiyi qədər dəyərli işlər görə bilir yəni. Müsəlman üçün iman sahibi olan hər kəs üçün təbii ki, imandır. İman olmadıqdan sonra digər nemətlərində heç bir mənası olmur.